Şimal-Cənub nəqliyyat dəhlizində yük daşımanın həcmini artırmaq üçün infrastrukturu inkişaf etdirmək və yük sahiblərini cəlb etmək lazımdır. Rusiya Dəmir Yolları Logistika Səhmdar Cəmiyyətinin baş direktorunun müavini Eduard Alırzayev belə deyib. Bildirib ki, yeni marşrutla ilk yük daşıması oktyabr ayında baş tutub. Konteynerlər Hindistandan İran limanı Bəndər Abbas'a, oradan yük maşınları ilə Azərbaycana, sonra isə dəmir yolu ilə Rusiyaya göndərilib. Uzunluğu 7000 kilometrdən artıq olan dəhlizlə ilkin mərhələdə 5 milyon ton yükün daşınması planlaşdırılır. Насчёт 5-10 миллионов тонн это всё-таки перспектива. 5 veya 10 milyon ton yükün daşınması her halda bu il ve növbəti ilin perspektivi değil. Əvvəlcə test daşımada 4 ölkənin dəmir yolu ve dəniz administrasiyalarının əməkdaşlığı ile bağlı ortaya çıkan bütün sualların detallarını müzakirə etmək lazımdır. Bununla da 2017-ci ve 2018-ci ilde 15-20 min konteyner səviyyəsinə çatmaq olar. Real böyük yük həcmlərini isə İranın Rəşt Astara xəttinin inşası başa çatandan sonra görmək olar. Можно будет видеть, я думаю, после того, как иранская сторона достроит ветку Рəşt Astara. Şimal-Cənub nəqliyyat dəhlizinin həyata keçirilməsi ilə bağlı İranda Qəzvin-Rəşt Astara dəmir yolu xəttinin inşası aparılır. İran-Azərbaycan sərhədində Astara çay üzərində dəmir yolu körpüsünün tikintisi isə son mərhələdədir. Azərbaycan как один из вдохновителей самой этой идеи. Azərbaycan bu ideyanın aktiv iştirakçısıdır. Ölkəniz digər tərəfləri yük bazasının cəlbi ilə bağlı koordinasiya etməyə çalışır. Bu çox vacib ölkədir. Özü də Azərbaycan bir hubdur. Hardan ki yüklərin istiqaməti bölünə bilər. Buradan təkcə Şimal-Cənub nəqliyyat dəhlizi ilə deyil, Türkiyə və Qara dəniz vasitəsilə də yüklər Avropaya daşına bilər. Çornaya morya uxadit svoim marşrutom Evropu. Qeyd edək ki, Eduard Alırzayev Bakıda keçirilən strateji tərəfdaşlıq 15-20 Xəzər regionu dəmiryolçuların beynəlxalq biznes forumunda iştirak edib. Tədbir zamanı Azərbaycan, Rusiya, Çin və Hindistan arasında nəqliyyat logistikasını tənzimləyən 6 saziş imzalanıb. Orxan Məmmədov, İlkin Şəfiyev, Naib Hacıyev, CBC.